Həzrət Hüseyn ibn Əli əleyhissalamın hərəkatı bənzərsizdir. Bilirsiniz ki, o dövrə qədər belə bir hadisə baş verməmişdi. Bir tərəfdən İmam Hüseyn sallallahu əleyhin o zülmə qarşı atdığı addım təslim olmamaq məsələsidir. Yəni, həyat boyu insanlar bəzən malından, canından ehtiyat edərək zülmə boyun əyirdilər və nahaqqı məcbur olub qəbul eləyirdilər. Amma İmam Hüseyn sallallahu əleyh bir məktəb yaratdı ki, həmin məktəbdə zülmə qarşı dözümlülük və zülmə tabi olmamaq, haqqın müdafiəsi və eyni zamanda haqq yolunda hər bir nəyi varsa onu verə bilmək. İmam Hüseyn sallallahu əleyh bu yolu əyanı olaraq özü getdi və dildə deməkdən başqa bunu bəşəriyyətdə bir nümayiş elətdirdi. Və insanlar ola bilərdi ki, bu hadisəni bilirdilər, inanırdılar, İmam Hüseynə qədər qəbul eləyirdilər ki, bəli, fədakarlıq var, şəhadət var, zülmə qarşı, ədalətsizliyə qarşı addımlar atmaq var, amma Həzrət Hüseyn ibn Əli sallallahu əleyh bu yolu özü göstərdi və bir məktəb yaratdı və əyani surətdə bir bariz nümunə oldu ki, insanlar gördülər ki, bu yolla getmək mümkündür. Bu, ona görə yadda qaldı ki, İmam Hüseyn bu yolun bilavasitə yolçusu oldu. Və bütün bəşəriyyətə bu yolu necə getmək lazımdırsa, onu göstərdi. Həm zülmə tabi olmadı, zalimdən qorxmadı, canını, malını, ətrafını öz etiqadına qurban verməyi bacardı. Və bu bir məktəb yarandı, formalaşdı.